Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mursalin. Ala nebine Muhammed ve ala alihi ve sahbihi ecma'in. Uca Allah hem senalar olsun. Uca Allah'ın salamı, salavatı. Peygamberimiz sallallahu aleyhi ve sellem onun ehli beyti ashabına üzerine olsun. Uca Allah Teala bu meclisimizi hayırlı bereketli eylesin. Hüseyin kardeşimizin bu güzel evli münasebetler Allah Teala bizleri burada toplayıp kardeşimizi ve onun atası Namik dayını yakınlarını herkes tebrik eyle. Uca Allah Teala bu evliliği hayırlı bereketli eylesin. Uca Allah Teala'nın hayır bereket verdiği aile olsun. Geleceğinde güzel evlatları olsun. O evlatlar ki valideynlerin yüzünü ağ eylesin. Valideynlerin gözlerin nuru olsun. Uca Allah Teala her zaman bizleri bu güzel meclislere toplayıp meclisimizi hayırlı bereketli eylesin. Bu münasibetle bir neşe kelime demek istedim. Hatırlama. Elbette ki bugün cuma gecesidir. Yani cuma gecesi, cuma günü İslam'da hususi bir yeri var. Hususuyla cuma gecesinden ta cuma günü akşam namazına kadar en azametli ibadet vardır ki İnsanların çoxu bu ibadəti etməkdə ya səhlənkardırlar və yaxud da bilmirlər və yaxud da ki önəm vermirlər. Əlbəttə ki bu da uca Allahın əmrinə tabi olmaq və uca Allahın buyruğunu yerinə yetirmək. O da nədir? Əlbəttə ki Allah da Quran-ı Kerim buyurur: "İnna Allaha və mələikətə yusalluna alən-nəbi. Ya eyyuhəlləzina əmənu." Allah da Allah mələkləri Peygamberə salavat edərlər, xeyir dua edərlər, ey iman gətirənlər, siz də Peygamberə çoxlu salavat və salam deyin. Yəni, cümə gecəsindən ta cümə günü axşam namazına qədər hər saniyəsi, hər anı, hər bir saatı xeyir dolu xəzinədir. Yəni, duaların qəbul olunması üçün, Allah tərəfindən xeyrə, bərəkətə nail olmaq üçün çox önəmlidir. Cümə gecəsindən, yəni bugünkü gecədən ta cümə günü axşam namazına qədər, yəni cümə bitənə qədər, cümə günü bitənə qədər. Hətta o qədər önəmlidir ki, duaların qəbul olunması üçün cümə günün son saatları, yəni cümə günü artıq günəş batmağa yaxın qalmış bir saat, yarım saat duaların qəbul olduğu vaxtdır. Baxın, buyurur ki, alimlər, necə ki Ramazanda Qədr gecəsi önəmlidir. Ramazan ayı içərisində bir gecə var, Qədr gecəsi. Ramazan ayının son 10 gecəsinin tək gecəsində. O gecədə Allah Teala duaları qəbul etdiyi kimi, cümə günü də bu vaxt, yəni əsr namazından sonra günəş batana qədər duaların qəbul olduğu vaxtdır. Əsasən, hansı ibadətdir ki, dinimiz cümə gecəsindən cümə günü axşam namazına qədər buyurur və bunun faydası yenə də bizlərə qayıdır. Amma əfsuslar olsun ki, bu məsələdə çox nəyi qafilik, yəni unuduruq. Bu da nədir? Əlbəttə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə çoxlu xeyir dua etmək, salavat demək. Yəni, nə deməkdir salavat? Sallallahu aleyhi və səlləm və yaxud da ki, Allahümə salli və səllim alə Muhammed və yaxud da ki, Allahümə salli və səllim alə Muhammed və alə əli Muhammed. Yəni, Allahım, sənin xeyir duan, bərəkətin, salavatın Peyğəmbəri üzərinə olsun. Bu, Allah-u Teala'ya bizim etdiyimiz duadır. Kimin üçün? Peyğəmbərimiz üçün. Yəni, ey Allahım, sənin Peyğəmbərinin sənin dərgahında şanı daha da yüksək olsun. Bu, Rəbbimizin buyurduğu bir ibadətdir. Çox rahat bir sözdür. Yəni, iki kəlimə, sallallahu aleyhi və səlləm, hər kəs bunu bilir. Ən çoxdakı bunu yasa yada salırlar. Yasa gedəndə insanlar ancaq bizdə xatırlayır. Yəni, Molla deyəndə ki, Peyğəmbərimizə salavat deyir, salavat deyirlər, bitdi. Amma salavat zikri yas üçün deyil. Salavat zikri insan hər zaman deməlidir. Xüsusilə cümə gecəsi və cümə günü daha çox deməlidir, daha çox önəm verməlidir. Baxın, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə bu salavat zikrini deməyir. Hər vaxtı yol gedirsən, boş vaxtın var, və xüsusən də ki, cümə gecəsi daha çox bu deyilməlidir. Yəni, buna deyilə ki, sünnə müəkkədə təkid olunur. Və bunun faydası yenə də insanın özünə qayıdır, subhanallah.
Eğer bir insan bilse ki salavat zikrinde ne kadar faydalar var, gece ve gündüz birinden düşülmez. Ama nedir? İnsan elbette ki müvaffak olabilmir. Əzəmətli bir ibadet, əzəmətli bir faydaları var. Elə bir xeyirdir ki, insan bunun hələ də qədrini, dəyərini bilmir. Baxın, bunun bir neçə faydalarına toxunmaq istəyirəm. Çünki hər kəsin bir dərdi var, bir sıxıntısı var, bir problemi var. Hər kəs istəyir ki, dualar qəbul olsun. Hər kəs istəyir ki, bu dünyada xoşbəxt yaşasın. Hər kəs istəyir ki, evladları xeyirli, bərəkətli olsun. Hər kəs istəyir ki, mal mülkü xeyirli, bərəkətli olsun, ailəsi bərəkətli olsun. Hər kəs bunu istəyir. Amma bunu istəyəndə bəs xeyir, bərəkət, xoşbəxtlik Allahın əlindədir. Bəs nəyə görə Allaha yalvarmırsan? Nə ilə, salavatla? Çox rahat bir söz. Sallallahu aleyhi ve sellem. Ailəsində bərəkət istəyən, evladlarının bərəkət istəyən, mal mülkünə bərəkət istəyən, duaların qəbul olunmağını istəyən hər bir şeydə. Əgər bir insan bunu dilinə alışdırarsa, gün ərzində çox-çox deyərsə, yəni yada salmaq deyil və ya bəzən demək deyil, burada əsas məqsəd nədir? Bunu çox-çox təkrar etmək. Yəni, sallallahu aleyhi və səlləm, yol gedərkən deyə bilərsən gün ərzində 100 dəfə, 1000 dəfə və ya hansı formasını bilirsən, hep öz dilimizdə də deyə bilərsən. Allahım, sənin salavatın, salamın olsun Peyğəmbərə. Və yaxud da ki, Allahümə salli və səlləm alə Muhammed, hər kəs bunu bilir. Baxın, deyir ki, İnna Allah yusalli aleykə əşrə buyurur Peyğəmbərimiz salsın hədis-i şərifdə, mən salli aleyyə vahidə. Kim mənə bir dəfə salavat edərsə, bir dəfə, desə ki, sallallahu aleyhi və səlləm, misal üçün, hər hansı bir formasını, Allah təala ona 10 dəfə xeyir dua edərdi, subhanallah. Yəni, bir dəfə sən onu deyəndə, çünki Allah təala Peyğəmbərimizə önəm verib, Peyğəmbərimizi sevib, Peyğəmbərimiz axırıncı Peyğəmbərdir, ondan sonra artıq Peyğəmbər olmayacaq, ondan sonra artıq vəhiy gəlməyəcək. Kim bir dəfə deyərsə, sallallahu aleyhi və səlləm, Allah təala ona 10 dəfə xeyir dua edər, subhanallah. Nədir Allahın xeyir duası? Bu əsas məqsəd buradadır, incəlik buradadır. Yəni Allah təala səni, sən aciz qulu, filməl əyli ələ öz dərgahında xatırlayar. Harada? Mələklər yanında, subhanallah. Düşün Allah təala səni adınla Allah dərgahında xatırlanırsan. Bəşər yanında deyil, səni kimi insan yanında deyil, Allah dərgahında, mələklər yanında xatırlanırsan. Baxın, bu Allah dərgahında ən uca bir məqamdır, subhanallah. Bu dünyada insanlar, əgər desələr ki, bir nəfəri misal üçün səni xatırladılar, bir öz işlədiyin təşkilatda müdür səni xatırlasa, səni tərifləsə və yaxud da sənin adın çəkilsə dövlət başçısının yanında, harası bir tanınmış bir insanın yanında. İnsan bununla qürurlana, fəxr eləyər. Düz deyək, hər kəs bunu sevər. Bax, mənim adım çəkildi, məni təriflədi müdürüm və yaxud da tanınmış bir şəxsiyyətlər, subhanallah. Bəs yaxşı, Allah dərgahında xatırlanmağın bəs nədir səndən, subhanallah? Əgər sən bir dəfə deyirsənsə ki, sallallahu aleyhi və səlləm, Allah təala sənə 10 dəfə xeyir dua edir. Yəni, Allah dərgahında məqamı ucalır, əzəmətli bir səmərədir, subhanallah. Ona görə, çox salavat deyənin duası qəbuldur. Nəyə görə? Çünki sən bir dəfə deyəndə, 10 dəfə Allah təala sənə xeyir dua edir. Nə qədər çox desən, o qədər Allah təaladan xeyir dua aldığın üçün duaları qəbul olur. Ailəndə bərəkət, evladında bərəkət, mal mülkündə bərəkət, həyatında bərəkət, ömründə bərəkət, subhanallah. Allah dərgahında xatırlamaqdan daha yüksək dərəcə ola bilərmi, subhanallah? Lə iləh iləllah. Ona görə bir insan sallallahu aleyhi və səlləm deyəndə bu mənaları dərk edərək deməlidir. Yəni, bəzən insan alışır deyəndə sallallahu aleyhi və səlləm, sallallahu aleyhi və səlləm, gözəl. Amma mənaları xatırla, bunun faydası nədir? Sən bir dəfə deyəndə Allah dərgahında 10 dəfə xatırlanırsan. Bu əzəmətli bir nədir? Məqamdır, subhanallah. Sonra deyək, kim bir dəfə salavat deyərsə, rəfa Allah aşırı dərəcə, Allah dərgahında 10 dərəcə yüksələr, subhanallah. Bir salavata görə 10 dərəcə yüksələr insanın dərəcəsi Allah dərgahında. Həmçin nədir? Cənnətdə yüksələr, subhanallah.
Sonra keteballahu lehu aşr-ı hasenatin. Allah Teala ona 10 tane sevap yazar. Bakın bir salavattan söhbet gelir. 10 tane sevap yazar. Eğer bir insan gün arzında 1000 defa etmiş olsa, 10.000 defa etmiş olsa, subhanallah. Salihler var ki gün arzında 10.000 defa, 20.000 defa, 30.000 defa eleyenler var. Dili alışıp artık, subhanallah. Neye göre? Allah'a dua edeyim. Allah'ım sen bana yardım eyle, zikirde beni müvaffak eyle. Bununla bitir yok. Hutta anhu aşru seyyiat. 10 tane günahı silinler, subhanallah. Bakın bunlar hamısı nedir? Dünya ve ahiret faydaları. Ondan sonra gelir en azametli fayda. İnnel melaike tusalli aleyke ted'u leke bil mağfireti ve rahme. Yani sen diyende ki sallallahu aleyhi ve sellem melekler senin için dua edirler, subhanallah. Bakın deyir Peygamberimiz sallallahu aleyhi ve sellem men salli aleyye fe innel melaike la tezalu tusalli aleyhi ma dama yusalli aleyye. Sizden biriniz mene salavat dedikçe, yani o müddet devam ettikçe, devam ettiğince o zikirde Allah'ın melekleri sizlere hayır dua edir. İsteyen çoğalsın, isteyen azalsın, subhanallah. Yani meleklerin hayır duasını, duasına nail olmak istiyorsan sen salavatı çoğal. Az istiyorsan sen kes. Yani yine insanın özüne bağlıdır, subhanallah. Düşünün meleklerin duası ne demeydi? Yani melekler ne dua edirler? Bereket duası. Allah'ın o kulun günahını bağışla, bereketli eyle, dualarını kabul eyle, rahm eyle, rahmetini indir. Subhanallah. Evet. Ve meleklerin duası nedir? Müstecabdir. Yani meleklerin duası geri çevrilmez. Onun göre salavatı diyende bu manaları derk ederek dinler. Ben ne kadar çok desem o kadar da melekler bana ne indirler? Dua edirler. Subhanallah. Hemçin nedir? Peygamberimiz sallallahu aleyhi ve selleme salavat demeyi nedir? Tarikun ilel cennet. Cennete giden bir yoldu. Bakın. Subhanallah. İmam Hüseyin'den gelir. Hüseyin ibn Ali radıyallahu anh deyir ki Peygamberimiz salsam dedi men zikirdu indahu felem yusalli aleyye. Kimin yanında adım çekildi? Yani diğer bir sene dedi ki Muhammed Peygamber böyle buyurdu. Adı çekildi yanında. Demek ki sallallahu aleyhi ve sellem adım kimin yanında çekilerse ve mene salavat demezse cennete gelen yol çaşar diyor, subhanallah. Yani Peygamberimiz adı çekilende demek sallallahu aleyhi ve sellem. Allah'ın emridir bu. Ve Kur'an-ı Kerim'de emrolunan zikirlerden birisidir, subhanallah. Kur'an-ı Kerim'de hansı zikirle emrolunur? İstiğfar, bağışlanma dilemeyi. Hem için nedir? Salavat zikri. Yani ne demeydi? Cennete gelen nedir? Yol demeydi, subhanallah. Hem için kıyamet günü Peygamberimiz sallallahu aleyhi ve selleme yakın olmak isteyen öyle bir Müslüman yoktu ki Peygamberimiz sallallahu aleyhi ve selleme ahirette yakın olmak istemesin. Herkes bu arzuyla yaşıyor. Bunun için dua edin. Bakın deyip Peygamberimiz sallallahu aleyhi ve sellem inne min akrabukum akrabikum minni menzileten yevmen kıyamet. Kıyamet günü bana en yakın olanınız başka rivayette gelir. Yakın olan yani benim için daha önemli olanınız, subhanallah. Kimdir? Daha çok bana salavat zikredenler, subhanallah. Yani eğer kim salavat zikrini çok edirse, o bu müjdeyle müjdelenir bu dünyadayken, subhanallah. Hemçinin en büyük faydalardan birisi, eğer bir insan sallallahu aleyhi ve sellem diyende, senin salavatını Allah'ın melekleri peygambere çattırırlar. İnne lillahi melaike seyyahin. Allah'ın bir hususi melekleri vardır, seyahatçi. Allah'ın kullarından kim diyende ki sallallahu aleyhi ve sellem onun salavat ve salamını peygambere çattırarlar, subhanallah. Yani Resulullah sallallahu aleyhi ve sellemin yanında artık nedir? Tanınırsan. Adın çekilir. Kimin yanında? Resulullah sallallahu aleyhi ve sellem yanında. Ve en son bir faydanı da kaydetmek isterdim. Bu en azametli fayda hemçinin bütün dünya ve ahiret hayırları bunun içerisinde toplanır. Subhanallah. Kim buna sarılarsa, kim bunu semmi gelden ederse, bak bir defa etmeyi değil, iki defa etmeyi değil, veyahut da ki cüme günü ancak etmeyi değil. Burada bu şerefe kimler nail olur? Bu zikri çok çok edenler. Subhanallah. Bu hadisi çoklarımız bilir ama manasını gelin bu hadisin Peygamberimiz sallallahu aleyhi ve sellem bu kelamının manasını
bir daha güzel anlayalım. Peygamberimiz sallallahu aleyhi ve sellem sahabelerinden Ubey bin Ka'b radıyallahu anh, Ubey bin Ka'b hemçin de karilerden idi. Seyyidül Kurra, yani en güzel Kur'an okuyanlardan. Bakın. Peygamberimiz sallallahu aleyhi ve sellem hatta bir gün geldi ki, ey Ubey, Allah falan bana emretti ki bana Kur'an oku. Yani Peygamberimize vehyenip, Peygamberimiz insanlara Kur'an'ı öğrenip, ama öyle de var, güzel sesini okuyanlar var idi. Peygamberimiz hoşlayar ki onlar okusun, özü oturup dinlesin. Ubey dedi ki, ey Allah Resulü, Allah bana adımı çektiği belli. Ubey neyle sevincinden ağladı. Yani Allah dergahına hatırlanır. Ubey bin Ka'b bu şerefe niye nail olmuştu? Ona göre ki Peygamberimiz sallallahu aleyhi ve selleme diğer sahabeler içerisinde en çok salavat edeniydi. Subhanallah. Bakın bir gün gelip Peygamberimiz sallallahu aleyhi ve sellem yanında, ey Allah Resulü, ben sana çok salavat edirəm. Yani salavat zikri sallallahu aleyhi ve sellem. Hoşluyu çok edenlerdenim. Çok edirəm. Ukfiru. Bu salavatımı ne kadar çok aldım? Yani neye geydirmeyiz Ubey bin Ka'b? Yani müəyyən bir gün içerisinde müəyyən bir vaxt ayırır dua etmək için. Deyək ki, bir saat, yarım saat, 15 dəqiqə dua etmək için vaxt ayırırsan. Birisi gecə durub dua edir, birisi filan vaxtı dua edir. Yani herkesin ne zaman istəyir Allah'a dua edir. Deyək ki, mən dua edərkən o duanın içerisinde ne kadar salavat ayırım? Yani bir saat dua edeceğim. O bir saatin ne kadarını salavat edeyim? Subhanallah. İsteyimi isteyim ama salavatı daha çok edeyim. Deyir ki Peygamberimiz sallallahu aleyhi ve sellem ne kadar istesen artırsan senin için hayırlıdır. Subhanallah. O benim kendim o zaman ey Allah Resulü üçte birini. Yani dua edeceğim bir saat onun üçte birini salavata ayırdım. Deyir senin için hayırlıdır artırsan. Biraz üçte ikisini yani daha çok onu üçte ikisini artırsan senin için hayırlıdır. Ya Resulallah yarısını edeceğim deyir. Yani bir saat dua edeceğim misal için yarısını salavata ayıracağım. Deyir ki artırsan senin için hayırlıdır. Subhanallah. Deyir ki ey Allah Resulü hamısını salavat edeceğim. Yani dua edeceğim, dualarımı koydum kenara, salavata çoxaldacağım. Subhanallah. Bakın ne dedi Peygamberimiz sallallahu aleyhi ve sellem? İzen tukfe hammuk ve tukferu zembuk. O zaman deyir sıkıntıların, derdin, gemin, güssen aradan kalkar, günahların bağışlanır. Subhanallah. Neye göre? Bak bu hadisin mənası nedir? Çünkü duaların kabul olunması için en büyük sebeplerden birisi nedir? Dua ederken birincisi Allah'ım sana hem sanalar olsun, Allah'a tərif edirsen ve sonra ne dersen Allah'ım senin salam ve salavatın peygamberimiz olsun, salavat. Çünkü sen çoxlu salavat deyende Allah dərgahında hatırlandığın için, çoxaltdığın için Allah senin dualarını kabul edir. Sen çox edirsen, verken de o ettiğin duanı unudursan ama Allah da senin kalbinden keçeni bilir ve sana istediğini verir. Hatta demesen verir. Subhanallah. Bakın salavat bu demeydi. Hatta deyir ki başka rivayette gelir ki مَا اَهَمَّكَ مِنْ اَمْرِ الدُّنْيَا وَالْآخِرَ Dünyada ne problemin varsa Subhanallah. Dünya problemi. Ruzu problemi, sıkıntın, evladın, evladlarımın geleceği, ne olacağı, mal, mülk, her bir sıkıntı. Sağlamlığın, xəstəlikdən qorunmaq, herkesin bir dərdi var. Mə əhəmməkə min əmri dünya. Dünya dərdi, qəmi, qüssəsini Allah səndən aradan qaldırar. Vəl əxirət. Həmçinin axirət dərdi. Nə demək? Yəni, axirətdə sorulsalsız cənnətə girənlərdən varsan. Subhanallah. Baxın, salavatda nə qədər fayda var. Düşünün, sən nə qədər çox salavat desən, o zaman o kadar Allah'ın koruması altındasan, Allah'ın hifzi altındasan, Allah da senin bütün sıkıntıları aradan kaldıracak, yeter ki sen dilinden düşürme gün ərzində. Subhanallah. Ne kadar istesen çok et. Sayı hesapsız. Bu esasen de en çok ne zaman? Cümə gecesi ve cümə günü akşam namazına kadar. Bakın hatta bu gelir rivayette ki, eğer bir insanın deyir, duasında dua ederken o duasına salavat zikri olmazsa o duası deyir səmada ilişib qalar. Yani səmada qalar Allah'a yüksəlməz. Ta deyirsən salavat deyənə qədər. Subhanallah. Baxın ona göre salavat zikrini çox atmaq lazımdır. Yani o kadar bu var, bu var olan hadiseler var ki mən bir neçəsini qeyd etmişəm, sıxıntısı olan,
dərdi olan, qəmi qüssəsi olan, problemi olan, xəstəsi olan. Sadəcə salavat zikrinə sarıldım. Sallallahu aleyhi ve sellem bir saat, iki saat problem anında Allah da deyir, mənim problemi aradan qaldırdı. Birisi deyir, xəstə idim. Birisi deyir ki, əməliyyata girmişdim, bilmirdim nə olacaq. Əməliyyatdan çıxıb deyirlər ki, yenidən əməliyyata girməlisən. Deyir, salavat zikrinə sarıldım deyir, Allah sıxıntını mənə uzaqlaşdırdı. Birisinin evlat problemi var, ailə problemi var, mal mülk problemi var, dərdi var. Ona görə deyir, sallallahu aleyhi ve sellem və yaxud ki, Allahümme salli və sellim alə Muhammed. Allahümme salli və sellim alə Muhammed və alə əli Muhammed. Peyğəmbərimizə də onun əhl-i beytinə Allahın salam və salamatı olsun. Ona görə yəni kim ailəsində, evində bərəkət istəyirsə, bu zikri çox alsın. Həqiqətən də bu zikirlə yaşayanların həyatına baxırsan, özləri qeyd edirlər ki, Subhan deyir, insan qəlbinə birinci rahatlıq gəlir. Rasulullah sallallahu əleyhi və səlləmə qarşı sevgi gəlir. Dünya sıxıntısı insanı üzmür. Allaha bağlılıq artır. Çünki nəyə görə? Sən bir dəfə deməklə Allah təala sənə 10 dəfə xeyir dua edir. Mələklər sənə xeyir dua edirlər. Düşünsən gündə 1000 dəfə də sən nə qədər xeyir dua alarsan. 10.000 dəfə də sənə qədər xeyir dua alarsan. Subhan. Yəni bütün günahların bağışlanar, sıxıntılar aradan qalxar deyir. İstədim bu mövzuya toxunum. Cümə gecəsi olduğu üçün həmçində bu mövzu gözəl mövzudur. Allah təala Hüseyin qardaşımızın evliliyini xeyli bərəkətli eləsin. Bu gözəl mövzunu elə bu xeyli məclisi açmağı Allah təala qismət eylədi. Bu özə bir xeyirdir ki, cümə gecəsinə düşüb, elhamdülillah. Bu gözəl xeyirli mövzudan danışmaq elə bu gözəl bu günə qismət elədi. Allah Rəbbimizə həmd olsun, həmd sənalar olsun. Uca Allah təala bizləri bu zikirdə sabit eyləsin, salavat zikrində müvəffəq eyləsin. Əlbəttə ki, müvəffəq olmaq üçün belə Allah təala çoxlu dua etmək lazımdır. Necə ki, Peyğəmbərimiz nə deyərdi duasında, sahabə nə deyir? Allahümme a'inni ala zikrika və şükrika və husnə ibadam. Sənə gözəl şükr etməkdə, gözəl zikr etməkdə, gözəl ibad etməkdə mənə yardım elə. İnsan dua etməsə, Allah onu müvəffəq etməyəcək. Dua et ki, Allah təala səni bu zikirdə sabit etsin. Əgər bu zikirdə sabit olandan sonra, inanın, nə dünya sıxıntısı qalar, nə ahirət sıxıntısı qalar, nə dərd qalar, nə bəla qalar. Subhanallah. Hətta bir neçə dəfə bunu dinləyicilərimizə verişlərində alışdırmışdım, öyrətmişdim. Üzərindən bir neçə ay keçib, mənə dedilər ki, dəhşət bir şeydir. Salavat zikrinə sarıldım, deyir, heç bir problemi qalmadı. Deyir, bu Allahın vədidir, subhanallah. Bu Rəbbimizin vədidir. Allahdan əmr edir Quran-ı Kərimdə. Peyğəmbərimiz buyurub kəlamlarında. Bu duaların qəbul olması ən böyük səbəbdir. Subhanallah. Uca Allah tərəfindən məclisimizi xeyli bərəkətli eləsin. Hüseyin qardaşımızı, valideynlərini, yaxınlarını təbrik edirəm. Allah təala bu evliliyi xeyli bərəkətli eləsin. Uca Allah təala dualarımızı qəbul eləsin. Kimin sıxıntısı varsa sıxıntısını aradan qaldırsın. Uca Allah təala dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Həyatda olan valideynlərimizin ömrünü uzun, xeyli bərəkətli eləsin. Uca Allah təala həyatda olan və dünyasını dəyişən müsəlman kişi və qadınlar, mömin kişi və qadınların günahlarını bağışlasın. Kimin borc dərdi varsa Allah təala borc dərdindən xilas eləsin. Uca Allah təala kimin nə istəyi arzusu varsa istəyinin arzusuna çatdırsın. Uca Allah təala evladlarımızı salih qullarına eləsin. Evladı olmayanlara salih evladlar bəxş eləsin. Uca Allah təala subay gənclərimizə gözəl ailə qurmağı nəsib eləsin. Uca Allah təala əskərlərimizi qorusun, qazilərimizi qorusun, əskərlərimiz sağ-salamat ailələrini qovuşdursun. Vətən müharibəsində şəhid olanların uca Allah da şəhadətini qəbul eləsin. Dərgahında uca məqama yetişdirsin, günahlarını bağışlasın. Uca Allah təala gözəl vətənimizi qorusun, məkir düşmənlərin hilələrindən, fitnələrindən, fəsadlarından. Ölkəmizə qarşı kim fitnə, fəsad, pislik istəyirsə, Allah təala onları öz hilələrində, fitnələrində, fəsadlarində həlak eyləsin. Kim ölkəmizə qarşı hilə qurursa, Allah təala öz gücünü, qüdrətini o düşmənlərimiz üzərində göstərsin. Uca Allah təala vətənimizi fitnələrdən, fəsadlardan, düşmənlərin məkir niyyətlərindən, fitnələrindən qorusun. Uca Allah təala ölkə başımızı xeyir işlərinə müvəffəq eyləsin. Uca Allah təala hər zaman bizləri belə gözəl xeyir məclislərinə toplasın. Amin.